2022-ci ilin fevralından başlayan Rusiya-Ukrayna müharibəsinin 2024-cü ildə bitəcəyi barədə müxtəlif rəylər, proqnozlar səslənirdi. İndi görünən odur ki, müharibə nəyəniki bitmir. Heç səngimirdə. Hazırda bütün dünyanı düşündürən əsas suallardan biri budur. Rusiya-Ukrayna müharibəsi niyə dayanmır? Sualımızı siyasi şərhçi Turab Rəzayev cavablandırıb. Ukrayna-Rus müharibəsinin bitməməsinin əsas səbəblərindən biri odur ki, tərəflərin bunun üçün kifayət qədər resursu yoxdur. Yəni bir tərəfdən Rusiya tam şəkildə hücum hazırlığıda da bütün resulanı cəmləsə də əlavə qədə işğal edə bilmir və ya sürətli şəkildə Ukraynanın hər hansı böyük yaşayış məntəqəsinə də keçə bilmir. Ən böyük yaşayış məntəqəsi kimi hədəf qoyduqları Kharkiv idi. Rus sərhədinin 10 kilometrindədir. Müharibənin nə əvvəlində nə də ki bu may-iyun aylarıdır ki, şiddətli hücumlar zamanı Rus ola nə edə bilməz. Rusiyası üçün ən çox böyük olacaqdı. Sadəcə Xersonaələ keçmişlər onun xeyrin nəticəsində və Darson müdafiəyə görə onu saxlaya bilmədilər. Neptsayını desan şəklində rus əsgərləri. Digər tərəfdən Rusiyaya qarşı Qayn ordusunda çox böyük bir hücum potensialı yoxdur. Yəni sadəcə ə, keçən ilin may-iyununda Koin böyük bir hücum ümmet hazırlamışdı 100 minli ordu ilə və s. və elə axir. Ancaq daha sonra Ruslar bunun qarşısını aldılar və ondan bəri Koinə sadəcə passiv hərəkətlə məşğul olurlar. Korsika da, deyək ki, ə, ə, ondan daha əvvəl Belqord da və s. Bu məsələnin bir tərəfidir. Yəni Rusiyanın Koinaya qarşı stolunun məhdud olması. Digər tərəfdən də belə bir problem var. Bu problem də onunla bağlıdır ki, Burda bəzi dövlətlər də bu müzakirənin davam etməsinə maraqlıdır. Məsələn, xüsusilə qərb dövlətlərinin Ukrayna-ya daimi şəkildə silah verməsinə şahid oluruq. Və burda bu silahı nə o qədər çox vermirlər, texnikanı, maliyyəni və s. ki, Ukrayna-Rusya üzərində hansı xüsusi üstünlük əldə eləsin. Ancaq Nə də e, Ukraynanın tamamilə zəifləyib Rusiya qarşısında geri çəkilməsinə və Rusiya təsinə düşməsinə gələcəyini. Yəni faktiki ol münasibətlər uzanır. Bu da ABŞ-in mərkəzi planlarından biridir. Belə ki, e, mühabibə ilə bağlı dəfələrlə sual verilib Pentagona və Pentagonun cavabı budur ki, bizim məqsədimiz odur ki, Rusiya özü də zəifləsin ki, bundan sonra heç bir münasibət bizim qarşımıza çıxa bilməsin. Yəni bizdən daha zəif olsun. E, və məsələn, daha çox gözlənilir ki, ABŞ-in Çinə qarşı hər hansı müdaxiləsi olarsa, istəyir ki, Rusiyanın müqavimət göstərməyə kabət olmasın. Bütün resurslarını, ordusunu, maliyasını, silahlarını və s. Koinla xərcləsin. Bu da əlbəttə ki, münaqişənin uzadan səbəblərdən biri kimi qəbul edilə bilər. Amma digər tərəfdən də Rusiyanda belə bir fiziki hərbi güc yoxdur ki, qısa müddətdə Koinla işğal edəsin.